Taksi hazır mı? Efendim, müdüriyetimiz sizi kendi otel arabasıyla havaalanına bırakacak. Bu da paranız. Çünkü hiç otelimizde kalmadınız. Bugünü de ikramımız olarak sayıyoruz. Ünlü bir Azeri sanatçının otelimizi tercih etmesi rehberlerimiz tarafından bir şeref olarak değerlendiriliyor. Budur. Sizleri hep bekliyoruz. Şöhretim mənə axır ki tapdı. Yalnız məhəlləsində tanınan yox. Əsl şöhrət. Murad haqlıydı. Murad. Təsəvvür edirsən. Yenə də aldandım. O məni aldatdı. Bunu tez-tez de ki, yadından çıxmasın. Adamlara qarşı yaman tələbkar olmusan ha. Məyər özün ona düzünü demişdin? Sən çox şey bilmirsən. Bəlkə də bilirsən, anlamaq istəmirsən. Amma bunu eləməməli idi. Bəlkə də mənim günahım var. Yalanlarım da ona qarşı. Amma çox naxaq o mənim öz yalanlarımı özümə qarşı çıxartdı. O məndən istifadə elədi. İstifadə elədi. Bilirsən, əslində bir kəs fərqlənəndə, öz istedadıyla, bacarığıyla başqalarından seçiləndə və sonra da buna görə hansısa imtiyazlar, imkanlar qazananda ondan istifadə eləmək istəyənlərin sayı da çox olur. Yəni, insan özü dəyişildiyi kimi, ətrafı da dəyişir. Ətrafında baş verənlər də. Sən ən yaxın adamlardan da uzaqlaşmışsan son vaxtlar. Məni anlayırsan, ayağım. Əlaqə, itib. Hamını özünə düşmən, rəqib bilirsən. Bütün münasibətləri süni qarşılayırsan, əsəbləşirsən. Amma axı burada sənin də günahın var, ayan. Mən səninlə heç olmasa bircə dəfə səmimi danışmaq istəyirəm. O ki qaldı Murada. Muradı biz çoxdan tanıyırıq. O, əla fotoqrafdır. Neçə vaxt əlaqə saxlayırıq, şəkillərini çəksin. Sən İstanbula gedirəm deyəndə zəng vurub xəbər elədim ki, çəkilişlər üçün imkan var. O da... Sənə bir vacib şey deyim. Türkiyədə böyük uğur gətirən fotoların jurnallarda çap olunması Muradın öz təşəbbüsü idi. Öz. Yəqin ki, bu iş ona asan başa gəlmədi. İstifadə eləyib deyirsən, hə? Belə başa düşürəm, bu onun sənə hədiyyəsidir. Əla hədiyyədir, hə? Belə baxanda nə olubsa yaxşılığa doğru olub. Sən getdin, dincəldin, köhnə havalar başından çıxdı, təzələri gəldi, yenə mahnılar yazmağa başladın. İndi nə istəyirsən? Hər şey yaxşıdır. Bəs dayan, daha qutar bu oyunu. Mən deyirdim, Murada özün zəng vurub təşəkkür bildirəsən. Bildim səndən səs çıxmayacaq, özüm yığdım onu. Amma tapa bilmədim. Qəribə oğlandı, deyirlər işdən çıxıb. Elə bil, yox olub. İndi belə çıxır ki, mən özüm onu axtarıb tapmalıyam. Mənim bildiyim telefon söndürülüb. Hörmətli şou sevərlər,
Bugün biz Azərbaycanın megastarı olan Ayan xanımın ad günü mərasimində yarışmışıq. Bildiyiniz kimi Türkiyədə keçirilən foto sessiyalardan sonra Ayan xanım ən yüksək reytingli müğənnidir. Və bugün o bu reytingini bir daha sübut etmək üçün möhtəşəm şou nümayiş Türkiyəyə son etdirəcək. səfərindən sonra deyilənə görə Ayan xanım yenidən mahnılar bəsləməyə başladı və gələcək aylar ərzində yəqin ki yeni şləgerlər işıq üzü görəcəyi gözlənilir. Bizdə olan məlumata görə Ayan xanımın prodüseri bugün ona bir mahnı hədiyyə edəcək. Və biz inanırıq ki, onun ifa etdiyi bugünkü mahnı bu sezonun hitinə çevriləcək. Çok sağ olun. Teşekkür ederim. Yaxşı ki qırıldı həsrətin tilsimi, sevdalı qəlbimdə tapmışam özümü. Bizi üzən əzabların yolu qaraldı, dünya bizim oldu. Yaxşı ki qırıldı həsrətin tilsimi, sevdalı qəlbində tapmışam özümü. Bizi üzən əzabların yolu qaraldı, dünya bizim oldu, dünya bizim oldu. Şirin sözü sen oldun, bəxtimin gündüzü, gündüzü. Bu sal kırılmaz, ne kış ne bahar. Hayat şirin olar, olar. Sen oldun kalbimin en şirin sözü. Sen oldun bəxtimin gündüzü, gündüzü. Bu sal kırılmaz, ne kış ne bahar. Hayat şirin olar. Biz eşkin gücüne dertlerden soğuştuk, dözüp min əzaba səhərə qovuştuk. Ömrün həsrət yarpaqları solub saraldı, dünya bizim oldu. Biz eşkin gücüne dərdlərdən soğuşduq, dözüb min əzaba səhərə qovuşduq. Ömrün həsrət yarpaqları solub saraldı, dünya bizim oldu, dünya bizim oldu. Şirin